Bu gün Ağdam rayonunun Ermənistan silahlı qüvvələrinin işğalından azad edilməsindən 2 il ötür. Azərbaycanın vətən müharibəsində qazandığı parlaq qələbə nəticəsində Ağdam bir güllə atılmadan düşmən taptağından azad olundu. Hazırda Ağdama ezam olmuş əməkdaşımız Xanlar Mehdiyev bizimlə canlı bağlantıdadır. Azad Ağdamın hazırki vəziyyəti və rayonun azad olunması ilə bağlı keçirilən mərasimlərlə bağlı son məlumatları ondan alacağıq. Xərvətiniz xeyir olsun Xanlar, buyurun Ağdamda müşahidələr siz bizimlə bölüşün. Hər vaxtınız xeyir Elnarə, ilk olaraq bütün Azərbaycan xalqını xüsusilə Ağdamdan olan sakinləri təbrik edirəm. Bu gün artıq 2 ildir ki, biz Ağdamlı, Ağdamlıyıq. Və yanımda xüsusi nümayəndə Emin Seynov var. Hər vaxtınız xeyir. Bu 2 il ərzində biz nələr hansı işləri gördük burada bir də dövlət proqramı ilə bağlı qısa zəhmət olmasın. Çox sağ olun. Bu gün həqiqətən gözəl bir gündür. Bu gün ağdamın işğaldan azad olunmasından 2 il ötür. Göydə Allah, yerdə müzəffər Ali Baş Komandan, cənab prezidentin və bizim rəşadatlı ordumuzun dəmir yumruğu sayəsində mənfur düşmən kapitulyasiya hqında imza atdı 20 noyabr 2020-ci ildə və bir güllə atılmadan Ağdam rayonu və Ağdam şəhəri Azərbaycan xalqına geri qaytarıldı, təhvil verildi və şanlı ordumuz bu şəhərə daxil oldu. Həqiqətən çox möhtəşəm bir ə, zəfərdir. Və, ə, adamlar, ə bu gün ağdamlılar bu qeyd bu günü qeyd etmək üçün bura yığılıblar və ə, hər biri hər bir insan həm şəhid ailələri, həm bizim ə, vətən mübarisinin qaziləri, bizim igid oğullarımız, ağdam rayon ictimaiyyəti ə, hər biri cənab prezidentə bu gün özlərin təşəkkürünü bildirir. Bu gözəl gündə, İçində nə gördüyünüz, hansı işləri gördünüz? Bizim, e, demək, cənab prezident qeyd etdiyi kimi, ağdamın bərpa quruculuq işləri Respublika günündən başlayaraq e, çox geniş e, miqyası hağımda davam etdirilir. Demə ağdam şəhərinin baş planı bütün işğaldan azad olmuş ərazilərin çərçivəsində ən birinci təsdiq olunub, ictimaiyyətə təqdim olunub və o tarixdən başlayaraq həm minalardan təmizləmə səiasində, həm baz infrastrukturun qurulması səiasində, xüsusilə də burada biz qeyd etməliyik, yolların, avtomobil yollarının, dəmir yolunun, elektrik enerjisinin çəkilişi istiqamətində, demək olar ki, bu işlər layihələr yekunlaşmaq üzrədir. Yəni gələnin əvvəlinə bu layihələrin bir çox əksəriyyəti yekunlaşacaq. Eyni zamanda paralel olaraq burada sosial iqtisadi infrastrukturun qurulması üzrə geniş miqyaslı işlər gedir. Həm ə, Ağdam sənaye parkında yeni iş yerlərinin açılması, həm ə, xəstəxana, məktəb, 1 nömrəli məktəbin tikincisi artıq yekunlaşmışdır. Axır içəridə yekunlaşma işləri aparılır və ə, bizim tarixi mədəni abidələrimizin restorasiyası, bütün bunlar ə məntiqin nəticəsi olaraq artıq gəlen ortasından biz ə, yaşayış məhəllələrinin də ə, artıq layihələndirilməsi bitir və onların tikintisinə başlayırıq və faktiki olaraq ə, məqsədimiz odur ki, dövlət proqramında göstərildiyi kimi 2026-cı ilin sonuna qədər həm Ağdam şəhərinə, həm onun ətraf kəndlərinə doğma insanlarımızı öz doğma dedəbaba torpaqlarına qaytaraq Təşəkkür edirəm sizə bu dolğun informasiyaya görə və qeyd eləmək istəyirəm ki, hazırda konsert proqramı təşkil olunacaq Ağdam ərazisində arxamda yeni tikilən konfrans holda biz hazırda nümayəndəliyin heyətindəyəm və qeyd eləmək istəyirəm ki, 2026-cı ilə qədər Dümeylər şəhərinin mərkəzində 4 dənə yaşayış şəhərcici və eləcə də 12 kənd təfəvül veriləcək. Xoşar təşəkkür edirik ətraflı məlumata görə.